Yanvarın 8-də saat 13:50 radələrindən Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsi istiqamətindən AGS və iri çaplı silahlardan istifadə etməklə Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisində yerləşən mövqelərini atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bölmələrimizin cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Şəxsi heyət və texnikamızda itki yoxdur. Hazırda qeyd olunan istiqamət vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.